əvvəlcə qətl edən deməli Əmrullah Güləliyev əvvəlcə bildirdi ki, mən özümü qismən təqsirli sayıram. Sonra vəkili ilə məsləhətləşdikdən sonra dedi ki, mən özümü tam təqsirli sayıram. Bu ifadələr onu göstərir ki, bu ifadə bu baş verən cinayət yalnız bir nəfərin ağlının məhsulu deyil. Burada onu təhrik var, ya qohumları tərəfindən, ya əvvəlcədən planlaşdırılmış, hətta bir neçə ay, bəlkə də il öncə planlaşdırılmış zaman idi. Sadəcə əvvəlcədən zəif olduğu dönəm axtarılırdı, onun belə deyək, zəif nöqtəsi axtarılırdı. Bakı Ağır Cinayətlər Məhkəməsində jurnalist LGBT plus fərdi Əvəzçıx Məmmədovun məhkəmə prosesi keçirilib. Digər məhkəmə proseslərindən fərqli olaraq bu dəfəki proses açıq keçirilib. Prosesdə iştirak edən şəxslərin bildirdiyinə görə Əmrullah Güləliyev cinayətin nifrət cinayəti olduğunu, yəni Əvəzçıx Məmmədovu orientasiyasına görə qətlə yetirdiyini boynuna alıb. Qətlə yetirilən jurnalistin hüquqi varisi, qardaşı Təbriz Şıxməmmədov şikayətçi olmadığını, barışığa razı olduğunu bildirsə də, anası buna etiraz edib və hüquqi varisin dəyişdirilməsinə görə məhkəmə prosesi 25 iyul 17-20-yə təyin edilib. Deməli, məsələ bundan ibarətdir ki, Respublika Baş Prokurorluğu və Daxili İşlər Nazirliyi əvəzin qətl günü bircə bəyanat yaymışlar ki, güya ki, bu hadisə, bu ölüm haqqı iki nəfər arasında baş verən mübahisə nəticəsinin baş verir. Lakin Əmrullah Güləliyev ilkin istintak dövründə bildirib ki, məhkəməyə o əvvəlcədən 3 ay əvvəldən planlaşdırıb bu qətli. Qətli günü əvvəlcədən gedib ərazini yoxlayıb, kim var evdə, kim yoxdur, buna mane ola biləcək kimlər var, bunu dəqiqləşdirib. Ondan sonra gedib marketdən bıçaq alıb. Bıçağı qoyub cibinə, belində gizlədib və gəlib evə. Evə gəlib əvəzin uzandığı vaxtı, yatdığı vaxtı əvəzi başlayıb bıçaqlamağa. Bıçaqlanma prosesi, 7 bıçaq zərbəsi prokuror saydı, daha da başqaları da vardı, sıyrıqlar. 7 bıçaq zərbəsi oldu. Birinci əvəzi vurub, əvəz qalxıb yerindən və qaçmaq istəyib və əllərindən tutub həyətə kimi, həyətdə də bıçaqlayıb. Ta ki, əvəz ölənə kimi. Əvəz öləndən sonra əllərini yuyub, bıçağı yuyub, gedib polislər arasına təslim olub. Bu, ilkin istintak dövründə verdiyi ifadə. Lakin, məhkəmə zalında o bildirdi ki, bəs bizim aramızda bu mübahisə olub, sözümüz səhvləşib və mən mətbəxtdən bıçaq götürüb, adam bıçaqlamışıb. İki fərqli ifadə var, ziddiyyətli ifadə var. Və məhkəmədə bildirir ki, artıq ikinci təcrüb eləyir, ikinci sintak dövründə verdiyi ifadəni və məhkəmədə bildirir ki, yox, bizim sözümüz səhvləşib, təsadüfən, mən bunu bıçaqlamışam. Bundan başqa, Təbriz Şıxməmmədov bildirir ki, məhkəmə zalında, bəs mən düşmənçiliyim yoxdur, ədavətim yoxdur, barışıq istəyirəm və barışıqla bağlı ərizə yazdım. Anası isə, əvəzin anası isə əksini iddia edir və bildirir ki, mən ən ağır cəzanın verilməsini istəyirəm. Prokuror gözləmədiyimiz halda qalxıb bildirdi ki, bəs hüquqi varis dəyişilsin, Təbriz burada zərər çəkilmiş şəxsin tərəfi hüquqlarını müdafiə eləmir, ana olsun. Anaya bununla bağlı sual verdilər. Ana bildirdi ki, növbəti məhkəmə prosesinə qədər hüquqi varis olmaqla bağlı fikir bildirəcək. Deməli, mətbuatda belə bir xəbər çıxmışdı ki, əvəzin cinsiyyət orqanında kəsilib. Bununla bağlı məhkəmədə hər hansı bir fikir səsləndirildi? Bununla bağlı məhkəmədə detallı bir fikir səsləndirildi. Bir olmadı. Orada əsas boğaz kəsilmə məsələsi var ki, prokuror sual verdi ki, sən boğazını bilərikdən mi vurmuşsan, yoxsa ki, təsadüfən mi boğazını vurmuşsan, yoxsa kəsmək istəmişsən. Bununla bağlı sual verdi, o da bildirdi ki, xeyr, mən boğazını kəsmək istəməmişəm. Və prokuror orada maraqlı işin detallarına bununla ibarətdir ki, prokuror nifrət cinayəti olduğunu qəbul edir və qarşı tərəfdə nifrət cinayəti olduğunu bildirir. Və burada prokuror bizim gözlərimizdən fərqli olaraq əvəzin hüquqlarını müdafiə etməyə maraqlı görünür və xüsusən də sualları da bununla bağlıdır. Prokuror kim idi? Prokurorun adını yalan deyəm. İki məsələsi yoxdur. İki versiya var. Birinci versiya istintak dövründə deyir. İstintak dövründə deyir ki, mən getdim, marketdən bıçağı götürdüm və evə gəldim. Ayıq vəziyyətdir. Ayıq vəziyyətdir. İki alkoqol məsələsi yoxdur. Yox da başqa bir şey gəlməsin. Xeyr, heç nə yoxdur. Hətta prokuror soruşdu ki, bəs psixi pozğunluğu deyir ki, mən anlaqsız vəziyyətdə olmuşam 7 dəfə bıçaq vuran vaxtı. 7 dəfə? 7 dəfə. Konkret olaraq deyir, nifrət cinayətidir ki, nəslimizin adını batırırdı, mən də buna görə oldum. Orientasiyasına görə. Bəli, orientasiyasına görə. Deməli, mən demək 8 hərəkatım, Sədri Əhməd Məhmədli. Əvəz hafizinin məhkəməsində iştirak elədim və ümumiyyətlə belə qənaət deyil ki, məhkəmənin artıq
bu iclası qismən görünür ki, işi həll eləməkdə maraqlıdırlar. Çünki dövlət ittihamçısı olan tərəfin, prokurorun bir neçə şahidlərə sualları oldu. Həmçinin deməli, işi törədən qatil Əmrullah Gülaliyevin istintaq vaxtı artıq ifadələrini toxuşduğu göründü. Çünki artıq o cinayəti törədəndə deyildi ifadəni, indiki ifadə arasında kəskin ziddiyyət var idi. O əvvəzdən deyir ki, mən planı öncədən qurmuşam. İndi isə deyir ki, mənim onu öldürməyə fikrim yoxdur. Və ziddiyyəti məqam bundan ibarətdir ki, əvəzin hüquqi varisi hesab edilən qardaşı Təbriz Şıx Məmmədov heç bir şikayətin olmadığını bildirir və bildirir ki, barışığa hazırdırlar. Buna görə də məhkəmə etiraz elədi və ona ən ağır cəzanın verilməsini istəyən valideyni, anası bildirdi ki, ona ən ağır cəza verilməlidir və dövlət ittihamçısı da hüquqi varisini dəyişə biləcəyin və bunun üçün də anasının məsləhətləşməsi üçün yenidən məhkəmənin ertələnməsinə qərar verdi. Bundan əlavə, əvəzin hüquqi varisi sayılan qardaşı Təbriz Şıx Məmmədovun da ifadəsində ziddiyyətlər hesab olduğu üçün məhkəmə bunu da hüquqi varisinin dəyişilməsinə əsas saydı və digər qohumları həmisi bildirdi ki, mən onu cinayətə eləməmişəm, amma deməli, tamçının başqa bir sualı var ki, bəs təhrik edilmə var. O dedi ki, mənim xəbərim yoxdur. Yəni, bu deməkdir ki, təhrik edilmə ola bilər. Və anası əlavə olaraq bildirdi ki, mənim oğlumun da oyaq vəziyyətində olmayıb. Onu çünki rahat şəkildə öldürmək və ya canına qəsdləməyən üçündür. O, yaxmış vəziyyətdə sağlanıb. Və müşahidə elədiyimiz bundan ibarətdir ki, gələn məhkəmədə hüquqi varis dəyişdirilməlidir, məhkəmənin daha ədalətli qərar verilməsi üçün və anası hüquqi varisə çevrilməlidir. Çünki yalnız anasının tutduğu mövqe hazırda ədalətli mövqe hesab oluna bilər. O hesab edir ki, oğlunun əsl qatili cəzalandırılmalıdır. Lakin məhkəmə zamanı da əvəzi qətl edən deməli, Əmrullah Gülaliyev əvvəlcə bildirdi ki, mən özümü qismən təqsirli sayıram. Sonra vəkili ilə məsləhətləşdikdən sonra dedi ki, mən özümü tam təqsirli sayıram. Bu ifadələr onu göstərir ki, bu ifadə, bu baş verən cinayət yalnız bir nəfərin ağlının məhsulu deyil. Burada onu təhrik var, ya qohumları tərəfindən, ya əvvəlcədən planlaşdırılmış, hətta bir neçə ay, bəlkə də il öncə planlaşdırılmış bir zaman idi. Sadəcə əvvəlcə zəif olduğu dönəm axtarılırdı, onun belə deyək, zəif nöqtəsi axtarılırdı və biz də anasının ehtimallədiyi variantı düşünürük ki, əgər qatil bunu tək başına törədirsə, əvvəz böyük ehtimalla yuxuda olur. Çünki o müqavimət göstərə bilərdi və bu qədər tez qətl edilə bilməzdi və qətli törədən də etiraf edir ki, mən bu qətli 3-5 dəqiqə ərzində törətmişəm. 3-5 dəqiqə ərzində isə qətli törədib bitirməsi və həmin əvəzin can verməsi mümkün deyil. Buna görə də qətlin öncədən planlaşdırılmış olduğu da variantlar içərisindədir və biz də hesab edirik ki, daha deməli, məhkəmənin ədalətli formada keçirilməsi üçün ölkədə vətəndaş cəmiyyəti, siyasi təşkilatlar mütləq növbəti məhkəmədə iştirak eləməlidirlər və məhkəmə açıq şəkildə keçirildiyi təqdirdə yalnız bu yolla əvəzin qətlində məhz onun cinsi orientasiyası bu dəfə vurğulandı. Çünki keçən iclaslar qapalı olduğu üçün biz bilmirdik, vurğulanmayıb. Buna görə də növbəti məhkəmə prosesində ciddi mənədə müşahid edilməlidir və artıq növbəti məhkəmə prosesində müəyyən cəza əvəzin qatili üçün müəyyən olunur.